школу. Да? Веревку нашли новую совсем. Новая бухта. Вот совсем новая, не открылся. Ну, он долго лежал по снегам. 9 миллиметров. 9,9 миллиметров. Почти, ну, десятка. 60 метров. Динамика, по-моему. Вот, веревку там нашли. Йо, с землями. Мусор нельзя бросать. Что думаешь, Алена? Təpənin başına bir dənə dəmirdən xaltlar yatmış. Lavina hardan gəlmişdi? Lavina deyə orada dibdən. Oradan bura çatmışdı yəni. Oradan çatıb da bu lavina orada tərpənməyib. Da lavina yuxarıdan gəldi. Ну lavina вот сверху сошла. Вот доходил до сюда. Lavina до сюда. И вот палатку ребята здесь ставили. Очень небезопасно все. Здесь все склоны, лавиноопасные склоны. Да. Mən də istəyərdim ki, sevdiyim, ürəyim istəyən, zövq aldığım bir işdə həyatıma son qoyulsun. Nəyim ki, nə əcəl, nə bilim, xəstəlik, üzvətlər. Düzdür, üçü də cavan idi, biz yaşdaydı, heç biri. Prost qəhər boğur, danışmaq olur. Cavan idi, yəni, üçlərin heç yaşamamışdılar. O qədər planlar var idi, Fəridə ilə şəxsə mən danışdığım var idi, sağ olun. Hər bir nəyin çatırmızı, daftısı, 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 bu yerdən keçəndə olan əziz xatirələrini yad edəyəsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.